Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün siyasi gündəmi ilə studiyada mən Elçin Rəhimzadə. İctimai televiziya ətrafında həbslər gözlənilir. Kanalda ciddi korrupsiya faktları aşkarlanıb. İctimai televiziya ətrafında baş verən solan olaylar bu kanalla bağlı ictimai müzakirələrə səbəb olub. Belə ki, telekanalın hakimiyyət daxilindəki qruplaşmaların nəzarətindən çıxarılması ictimai televiziyanın gələcək taleyi ilə bağlı bir sıra suallar ortaya çıxarıb. Azərbaycan televiziyasının sədri Arif Alışanovun nəzarətindən çıxarılan bu kanalda ciddi maliyyə pozuntuları aşkarlanıb. Kanalda mühüm post tutan Şahin İbrahimovun əməkdaşların adına yazılan qonorarları mənimsəməsi ilə bağlı sensasional faktlar aşkarlanıb. Bəlli olub ki, bir neçə il əvvəl davam edən bu prosesdə onlarla əməkdaşın adına yazılan qonorarlar onların özünə çatmayıb və mənimsənilib. Ailə üzvlərimin ölkəni tərk etmək fikri yoxdur. Hazırda həbsdə olan sabiq səhiyyə naziri Əli İnsanov belə deyib. Hazırda həbsdə olan keçmiş səhiyyə naziri Əli İnsanov bəzi kütləvi informasiya vasitələrində onun ailə üzvlərinin ölkəni tərk etməsi ilə barədə yayılan məlumatları təkzib edib. Son zamanlar bəzi mətbuat orqanlarında bir neçə dəfə Əli İnsanovun ailə üzvlərinin xaricə getməsi və Almaniyada yaşaması barədə yanlış fikirlər səsləndirilir. Əslində isə Əli İnsanovun həbsindən dərhal sonra onun ailə üzvlərinin ölkədən xaricə çıxışına rəsmi orqanlar tərəfindən qadağa qoyulub. Əli İnsanovun bütün ailə üzvləri Bakı şəhərində yaşayır və ölkəni tərk etmək fikirləri yoxdur. Bu barədə vəkil Toğrul Babayev Əli İnsanova istinadən bildirib. Əli İnsanov 2005-ci il oktyabrın 19-da dövlət çevrilişinə cəhd ittihamı ilə həbs olunub, amma sonradan cinayət işi vəsfə cinayətlərinə dair ittihamlarla məhkəməyə gedib və ona 11 il həbs cəzası kəsilib. Növbəti xəbərimiz Avropa Şurasındandır. Avropa Şurası Parlament Assambleyasında Səməd Seyidovun yerinə yeni həm məruzətçi seçiləcək. Avropa Şurası Parlament Assambleyasının iyun ayında keçiriləcək yay sessiyasında Serbiya üzrə həm məruzəçi olan Səməd Seyidovu əvəzləyəcək şəxs seçiləcək. Bunu açıqlamasında Avropa Şurası Parlament Assambleyasının Monitoring Komitəsinin Azərbaycan üzrə həm məruzəçisi Stefan Şenak deyib. Stefan Şenak bildirib ki, Avropa Şurası Parlament Assambleyasının Serbiya üzrə həm məruzəçisi Səməd Seyidov 2 il müddətində bütün hüquqlarından məhrum edildiyindən onun yerinə yeni məruzəçinin seçilməsinə ehtiyac var. Səməd Seyidov bundan sonra vəzifəsini icra edə bilməyəcəyindən Serbiya üzrə yeni həm məruzəçi seçməliyik. Bakı Şəhəri İcra Hakimiyyəti Milli Şuraya mayın 28-də miting keçirməyə icazə vermədi. Bakı Şəhər İcra Hakimiyyəti Demokratik Qüvvələrin Milli Şuranın mayın 28-də miting keçirmək müraciətinə rədd cavabı verib. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü İlham Hüseyn məlumat yayıb. O bildirib ki, İcra Hakimiyyəti aksiyanı mayın 26-da keçirməyi məqsədə uyğun hesab edir. Cümhuriyyətin 100 illiyi ilə bağlı mitingə razılıq verməmək hökumətin özünü ifşasıdır. Milli Şura da mayın 26-da miting keçirməkdən imtina edir və mayın 28-də Novxanda bayram mitingi keçirməyə qərar verib, deyə o bildirib. Və son xəbəri diqqətinizə çatdırırıq. Atletlər kəndində avtobus vurmuş idmançıya 500 min avro kompensasiya ödənilib. Mehriban Əliyeva Şahinoviçə yüksək məbləğdə kompensasiya ödənəcəyi barədə söz veribmiş. 2015-ci ildə Bakıda keçirilən Avropa oyunları zamanı atletlər kəndində avtobusun vurması nəticəsində əli olan Avstriyalı idmançı Venisa Şahinoviç 500 min avro məbləğində kompensasiya alıb. Bugünə olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.